Valla. Bütün günü söyürdü arvad. Balkonda dururdu. Keçirdi qonşunun oğlu. Deyirdi, Adə, necəsən? Valla, xoşdadı gəldi. Almaxam da almaxam idi ya. Ətdi bütdü. Valla, ağappaq, yanaqlar belə qıpqırmızı. Gözəl. O qədər qəşəng arvad idi. Arvad deyirdi, gət tut, maç elə məni. Almaxam da almaxam idi ya. Qolundan akolkasız adı. Valla, Allah ona rəhmət eləsin. Valla yaxşı ki vaxtında çıxdı getdi ya arvadı. 84 yaşında, 82 yaşında rəhmətə getdi. Valla bu üzdən İraqlığa görsəydi deyərdi Valla almaxam da almaxam. Can idi valla, ciğər idi. Aynen nə deyirəm. Pul verdi mənə pambıxalı. Çıxardırdı naskisindən. Verirdi mənə bir şirvan idi da ondan get deyir al. Əbülfəzə də həmişə deyirdi, ay oğraş Əbülfəz, çıx kravatın altından. Qərdəşimin adı da. Mənim anamın nənəsi idi. Mənim nənəm deyil. Mənim nənəm saymır axı. Anamın nənəsi. Anamın anası rəhmətə gedib. Mamam 3 yaşında olanda, o da necə olmuşdu? Həkimlər anamın, qoy deyim sizə. Demək, Almaxanımın qızı, yəni anamın nənəsi. Bir dənə qərdişə bax. Ha, palku bax. Hə, palkdır da, nə olsun. Hə, qoy bir danışım. Anamın qərdişinə nənəm hamilə idi. Qulaq as, nənəm hamilə idi. Sonra qarnında onun qeyçi unutmuşdular. O əməliyyatdan əvvəl. Birinci əməliyyat olmuşdu, bilmirəm. Kesəriyə olmuşdu, nə olmuşdu, bilmirəm. Hamilə qalmışdı, necəsə olmuşdu, onu Mamagil daha yaxşı bilir. Qarnında həkim qeyçi qoymuşdu. Həkim. Qərdişimə də hamilə idi. Hə, qərdişi də öldü. Mamamın maması da öldü. Peyser tayfasındansan. Aton deyəsən o tayfalarda çox olur, hə? Hı? O tayfalarda çox olur, hədə onu yazan. Gəl baxım sənə. Fake döyürsənsə, sənin bir yeri ağac soxmaq mənə borc olsun. Baxım. Çatmır axı səndə, nə gizə, o pettilərdənsə də necə çatdırasan ki, fake-lə yazmayasan. Hə, neysə? Hə, neysə, nə deyirdim? Hə, rəhmətə getdi, anası da cavan yaşında, 23 yaşında mamamın. 23 yaşında anası rəhmətə getdi. Bir də oğul qardaşı rəhmətə getdi qarnında. İkisi də öldü. Həkimi də tutmaq istədilər cəza verməyə. Nənə də dedi ki, Almaxam, anamın nənəsi. Almaxam dedi ki, bu qız zaten nəvəsi 3 yaşı var idi da anamın. Yetim qaldı. O həkimin də 2 dənə uşaqları var. Salmayın onu içəri. Mən şikayətçi deyirəm. Buraxın onu azad. Biz ama işten azad ediyorsun. Hə, həkimi tutmadılar ama işten azad edildiler. Ana da öldü, uşaq da öldü. Ona göre mamamı nenesi büyüdü. Hə, dedi ki gedən olsa gedib, o kişinin de 2 tane uşağı var, yetim kalmasın. Az o bir sene güzeliydi. O bir seneydi, Kur'an hakkı, o kadar dostoyunu kadınıydı. Vallahi. Almaxan bir başqaydı. Allah ona rəhmət eləsin. Nənə idi ya. Nənə deyirəm ey sənə. Bir sən o arvadın üzündə nurluq var idi. Nur idi. Əlində belə nakolka, almaxam yazılmışdı. Xanım kimi xanım idi. Ətdi bütdü idi. Belə qoyurdu çiyinlə kisələnirdi. Bu qədər belə yükə mükə. Bal idi ya arvad bal. Zəlzələ olmuşdu. 2000-ci ildə zəlzələdə. Biz birinci mərtəbədə idi, 4-cü mikrorayonda. Papam da işdəydi, Targovda. Papam da işdəydi, Targovda dönərxana işlədirdi. Klub Marikov var orada. Onun qabağında dönərxana çıxışını işlədirdi. Neysə, zəlzələ oldu. Mama tut mənim, qışqıra qışqıra mama gəl, tut mənim qolundan, qərdəşimin qolundan. Nənə də rəhmətli, o birisi otaqdaydı. Tut ki, biz tez-tez çıxın, zərzələ var. Neyse tuttu mənim qolumdan, qardaşımın qolundan çıxartdı bayra. Şofir də, atamın şoferi, bizim şoferimiz vardı. Dedi ki, ay be Sevinç xanım, be şey anı, Alma xanım anı. Dedi, vay Alma xanım qalıb içəridə. Şofir gir içəri, görünə, nənə uzanıb kravatda. Da, onun da belə kravatı vardı, altı dəmirli də. Biz Alma xanım, Alma xanım deyir ki, pəri idi axı, belə-belə gedirdi. Nənə
Neyse, ama xanımı çıxartdılar, gəldi. Pilekandan düşürüşə belə elə. Ay oğraş, mən də deyirəm, Əbülfəs təpiyləyir kravatın altından. Akaz da deyir, zəlzələ var imiş. Əbülfəs. Mən də deyir, hələ bilirəm, Əbülfəsdir. Hə, onda nene. Sonra bizi götürdü şofir, mindirdi maşına, apardı Targoviyə. Hamısı cəmaat da çıxıb bayra. Apardı Targoviyə, bir də gördü, papa dayanıb belə. Şeyində Dönərxanın belə pəncərədən idi də, dayanıb belə. Şöyə belə oturub. Ay pa. Mama, hə? Şpitnit basa. Nə deyirsən? Şpitnit basa. Və ya? Fenyas. Hə, kim tökdü basan ora? Da va vom regen. Kip aus. Hə. Belə deyənim biz. Leise. Belə deyənim papa da dedi ki, bu küləkləyir. Küləkləyirəmsə səhərə çıxmayım. Qorona and olsun. Küləkləmə ehtiyac yoxdur. Mənim atam klub Marikovda arxasında dönər işlədirdi. Zelfin restoranında atamın idi. Neyini küləkləyirəm? İndi adı dəyişib Zelfin. Neyini küləkləyim? Neyini küləkləyim? Hələ dütdülü. Yəqin anan atan çox küləkləyir. Neysə, papa deyir ki, siz nəş gəlmişik? Biz zəlzələ var. Nə zəlzə? Hə, nə olub da qutardı gedin də evə. Mama deyir ki, necə gedin evə? Şoförə dedi ki, hə, mindir Cəfər idi şoförümüzün adı. Rəhmətə getdi o da. Allah ona rəhmət eləsin. Biz Cəfərə dedi ki, ay Cəfər, biz apar bunları evə.